Cənab Prezidentimiz çox sağ olsun ki, bizim kimi şans verirlər. Yad edir, həm də bizim dəstək yanımızdadır, bizə qayğı göstərir, bizim bütün rəhbərlər. Sağ olsun Cənab Prezidentimiz. Bizi xanım Mehman Əliyə də çox sağ olsun ki, bizə həm də yad edir, bizə həm də dəstək olur. Bizim həm də belə qarantin rejimində bizə yardımlarından gələn əsirgənlər çox sağ olsun. Öz adımızdan, aləmlərdən çox Ben teşekkür ederim. Sağ olsun. Bana prezidentimize Hüseyin Hanım Mehman Ali. Sağ olsun.